Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müddətli müqavilə ilə vakansiya seçimlərində iştirak edən müəllimlər işğaldan azad olunmuş rayonlarda işləmək imkanı qazana bilərlər. Oxu24.com Xəzər TV-yə istinadən bildirir ki, Böyük Qayıdışa dair 1-ci dövlət proqramı çərçivəsində Füzuli və Şuşa şəhərlərində təhsil müəssisələrinin bərpası nəticəsində mövcud olan vakant yerlər müəllimlərin işə qəbulu üzrə müsabiqənin müddətli müqavilə ilə vakansiya seçimi mərhələsinə təqdim edilib. Təhsil İnstitutu İnsan Resursları Mərkəzinin direktoru Nurlan İsmailbəyli bildirib ki, hazırda müxtəlif fənlər üzrə vakansiyalar mövcuddur. Mərkəzin direktoru qeyd edib ki, sistemə yeni vakant yerlər də daxil edilib. Namizədlər şəxsi səhifələrinə daxil olaraq vakant yer seçməli və elektron ərizələrini təsdiq etməlidirlər. Qeyd edək ki, müsabiqənin müddətli müqavilə ilə işə qəbul turlarında vakant yer tutduqdan sonra imtina edən namizədlərin növbəti turlarda iştirakı təmin olunmayacaq.